Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Azərbaycan Silahlı Qüvvələrinin hərbiçiləri Böyük Siznək və Yuxarı Kilimbaç kəndləri yaxınlığındakı Yağlıbənd yüksəkliyindən separatçıları çıxarıblar. Bu barədə araşdırmaçı jurnalist Elçin Aloğlu Twitter hesabında paylaşıb. Hərbiçilərimiz karakter və T gips mədənlərinə nəzarəti tam ələ keçiriblər. Artıq bizim postlardan Xankəndi Qırmızı Bazar yoluna qədər məsafə 2 kilometrdən də azdır deyə o bildirib. Hadisənin təfərrüatı açıqlanmayıb. Qeyd edək ki, 10 noyabr 2020-ci il bəyanatına əsasən erməni silahlı birləşmələri Azərbaycan ərazisini tərk etməli, onların əvəzinə Qarabağdakı ermənilərin təhlükəsizliyini Rus sülh məramları təmin etməlidir. Rus sülh məramları 10 noyabr 2020-ci ildən Azərbaycanın Qarabağ bölgəsində yerləşməyə başlasa da erməni silahlıları Azərbaycan ərazisini tərk etməyiblər, əksinə Rus sülh məramlarının arxasında gizlənərək vaxtaşır Azərbaycan ordusunun əskərlərini, hətta Şuşa istiqamətində yerləşən bölmələrimizi atəşə tuturlar. 10 noyabr bəyanatına uyğun olaraq bu silahlılar qanundan kənar və terrorçu sayılır və Azərbaycan ordusunun onlara qarşı istənilən vaxt antiterror əməliyyatı keçirməyə hüququ var.